Günah Stevinin daimi ve değerli izleyicileri, Güney Kuzey Azerbaycan'da ve dünyanın dört bir yanında bizi izleyen soydaşlarımız, her vaxtınız xeyir olsun. Dostlarla Birgə programında bugün çok maraqlı bir qonaqlarımız var. Bizim Azerbaycan'ın kino sənətinin rejissörü ve prodüserleri hazırda studiyamızdadır. Mən istəyirəm onları sizə təqdim edeyim. Natiq Novruz, rejissör ve Zamiq Əlövsətoğlu, prodüser. Hoş gelmişsiniz, necəsiz? Çok sağ olun. Sağ olun, yaxşıyıq. Siz necəsiz? Biz yaxşıyıq, sizleri görürük. Kinoya çok olan inancımız daha da çox alır. Çok sağ olun. Buradan biz, həm də bizim yarı parçamız, ürəyimiz olan Azərbaycanlılarımıza, Təbrizə, bütün nə qədər o da türk dilli bizim soydaşlarımıza 40 milyon olan hamısına salamımızı yetirir və inşallah deyirik bir gün biz öz bayrağımız altında bu filmleri orada da çəkəcəyik. İnşallah. Yəqin ki, böyle bir proyektler var da. Bizde her zaman ümumiyyətlə Azərbaycan kino sənətində 3 mərhələ var. Çar dövrü, Sovet dövrü və müstəqillikdən sonraki olan çəkilən filmler. Sizcə hansı daha çox uğurludur? Hal-hazırda indi uğurludur nəyə görə? Çünki həm genişmə var, həm ürən istəyən, məsələn, əvvəl ürən istəyən aktyordan, aktrisadan işləmək biraz çatın olardı. Bugünkü gündə məsələn bizim prodüser mərkəzimiz var, prodüserimiz var. Onlar əlaqəyə keçirlər bizim istədiyimiz, məsələn, Türkiyə olsun, xaric olsun, başqa ölkələr, oradan aktyor və aktrisaları həm də çəkiş qruplarını gətirə bilirlər. Məncə inkişaf barəsində indi çox, birazdan inşallah biraz inkişaf edir. Zəmir bəy, siz oyuncuları nəyə əsasən seçirsiniz, hansı kriteriyalara görə? Tamaşaçıları salamlayıram. Cənubi Azərbaycanı salamlayıram buradan. Kriteriyalar odur ki, yəni, biz artık bizdə senariye yazılır, ona uyğun aktyorlar. Bir de biz en çok üstünlük verdiğimiz bu maliyyə ilə bağlıdır. Ve Azərbaycana elə aktyor var ki, məsələn, mən deyim ki, biz bir millet, iki dövlət olduğumuza göre onlar bizi yani istəyirlər Azərbaycanda olsunlar. Ona uyğun şekilde biz onlarla danışıq keçirdik ve Azərbaycana dəvət edirik. Halil Bey Türkiye'de öz gücündə olan aktyorlardan biridir. İlk dəfə Azərbaycandaydı dəvət edəndə. O, mən deyim ki, onların bir sözü var, türklərin 10 numara. Azərbaycan haqqında elə fikirdə getdilər. Düzdür, biz vaxt olmadı onu Azərbaycanı gəzdirək. Ama söz verdim ki, inşallah siz nə vaxtsa bir də Azərbaycan təklif buyursanız, mən sizə söz verirəm, mən sizi Şuşaya aparacağım. Yeterli qədər yaxşı filmler ərsəyə gətirmişsiniz bugünə qədər. Ama Lənətli Kitab filmi haqqında istəyirəm danışasınız hər ikiniz. Lənətli Kitab mövzusu oradan çıxdı ki, insan oğlu, məsələn, üç hərflər deyilən bir qövüm var. Onların müəyyən işlərinə məşğul olmasın. Olsalar əgər onlar ya lənətlənər ya da ki dəli olar. İşimiz başlayanda mən də Zamiqlə görüşdüm, Zamiqlə danışdım. Yəni Zamiq Azərbaycan tərəfinə hər şeyini həll elədi. İşimizin öhdəsindən gözəl gəldi və bütün komandanı gözəl qurdu. Biz də işimizi yetərincə gördük. İnşallah da oktyabrda sinemalardadır və sonra müəyyən xarici ölkələrə çıxış olacaq. İnşallah. Niye məhz qorxu filminin istediniz bu Türkiye ile beraber ortak çekilmişler? Bugünkü gündə olsun. Bazarda, məsələn, qorxu filmi çekilende biraz maliyyə tərəfdən işleyir onun için. Yani izleyicisi daha bəli, çok bəli. Səhnələrdə uşaqlardan daha çok istifadə olunmuştu. Bəli, sanki. Bizim başrolumuz Ayan ve Nuran idi. Bu da Zülfikar Ağa kimi tanıdığımız Halil İbrahim Qalacıoğlunun nəvəsidir. Halil Azərbaycana gələndə bir dostuyla tanış olur və bunlar qazıntı zamanı cinlərin kitabını tapır. Və dostu kitabı gizlədir ayələrinə. Və Halil İbrahim'in ailəsinə cin müsallat olur, dostu dəli olur. Və bunun qızı, nəvəsi cinləri görməyə başlayır. Ona başlarlar ki, o kitabın yer, gedin tapın gətirin. Mövzu bunun sünnədir. Uşaqların ümumiyyətlə oradakı psixoloji durumlarını necə yönləndirirdiniz? Məsələn, bizim balaca Ayan balamız. Mən deyirəm ki, bu film çıxanda Türkiyədə məsələn müəyyən prodüser mərkəzləri var və yapımcılar. Onlar o uşağı götürüb hansısa bir baş yola çəkəcək. Çünki o qədər istedadlı uşaq idi. Həm də bacısı. O psixoloji deyəndə uşaqlar qorxmurdular. Elə nə desə girirlər, çıxırlar rola. Zəmir bəy, sizin bəs bu filmdə göreviniz nə idi? Mən burada prodüseriydim. Bilirsiniz ki, operatorımız türküydü.
biraz benim özümde inamsızlık vardı. Neye göre vardı? Çünkü siz bilirsiniz ki biz tez bir vaxta filmi bitirdik. 7 gün çekiliş günümüz olub bizim. O da Türk aktörün Halil Bey'in bura gelmeye ve 3 gün vaxt olmağına göre biz gece gündüz işlemişik. Mesela o çekiliş günleri benim üstüme düşen görev oydu ki ben o çekiliş günleri qurdum, biz aktör gecikmedi. En çok orada rejissorun üstüne düşen operatörün onların işiydi. Ben de belirdi ki ben icra edirdim onlar için, neyse qururdum, ona uygun şekilde onlar o işleri görürdüler. Aslında Güney Azerbaycan'da da kifayet kadar, yani həddindən artık çok istedadlı oyuncular var. Hollywood'a kadar gelip çıkan rejissorlar var orada. Bəli. Ama hal-hazırda oradan da mesela dostlarımız var bizim, işte görmüşü. Ama bəzi şeyler var, deyirsən gəlin çəkin deyirlər, sonra başka problemler yaşayırlar. Ama inşallah size deyirəm ki, tez bir zamanda inşallah elə orada gəlib biz öz komandamızdan çəkiliş eləyəcək Allah'ın izniyle. İnsan bir şeye inansa o şey baş tutur. Ve bir var sen olana inansan, bir de var olmayana. O bizim olanlarımızdır. Oradaki de Türk dili bizdendi, biz de onlardanız. Orada çok güzel futbol komandası var, traktör. Onların güzel futbolları gelir. Ve orada insan onların, şuarların işten de biraz da fərəhlənir. Yani bütün Azerbaycanlıq inşallah. Dünya aslında bu gücün karşısında korktuğu için biraz ama imkan qəbul, yaratmırlar, belə deyim də. Qəbul eləsə də eləməsə də Allah eğer bir şey istəyirsə olur. Bir de belə də görürük, Allah haq tərəfindədir, biz de haq. Ve müharibənin de bizim şanlı ordumuz uddu. Bugünkü gündə də yaşmamız, yani elə bir ad koydu ki yerdə yaşma adı gələndə ermənilərin necə deyim, kaçırlar. Dağın altında bir 100 dana ermeni olsun, bir dana yaşma asker görəndə ermeni yoxdur. 38 yaşımı mən Qarabağda qeyd elədim, Füzuli'de. Ve orada yazmıştım ki, mən 9 yaşımı qeyd edirəm. Ay, çok təsirli dersin. Çünkü mən 8 yaşımda çıkmıştım. Ve aile başkomandanıma da onu deyirəm ki, siz mənim uşaqlıq xatirələrimi qaytardığınıza göre sizə təşəkkür edirəm. Mən bilir, siz bir də nəyi vurğulamaq istəyirəm. Mən bildiyim qədərindən bu Azərbaycanın zəfər qazandığı müddətdə Güney Azərbaycandan çox böyük dəstək gəlirdi və heç qorxmadan çəkinmədən öz gözümlə görmüşəm. Oradan hamı qışqırırdı. Yaşasın Azərbaycan, Azərbaycan. Yəni o şeyləri mən orada görmüşəm. Xudafərinə qədər. Görmüşəm və o duyğular ayrı bir şeydir. Və o insanların necə bizdən çox sevinirdilər. Həddindən artıq orada vətənpərvərlik var idi. Və hətta YouTube-da da var o. Əskərimiz bayrağı apar, oradan şeyler var. İndi siz danışdıqca mənim tüklərim... Ya inşallah Allah'ın izniyle yaxşı günler qabaqdadır. Bizim filmlerimiz, köhnə filmlerimiz qədər yaxşı, dəyərli filmlerimiz artık çekilməyə başlayır ki, bunu artık etiraf edirik. Biz niye artık gidip Netflix kimi platformalara gidip çıxa bilmirik? Bu film Netflix'e danışılıb. Bəli, bəli, bəli. İndi, çünkü Netflix Azərbaycan açıq olmadığına göre Türk aktörleri olanda... Bizim de filmimiz esas Türkiye'ye göre çekilip Azerbaycan'da çekilse de. Hem Azerbaycan oyuncuları hem bu mesela Azerbaycan televizyonunun da burada yayın hüququ var. Desteği. Ve Allah'ın izniyle sinemalardan çıkandan sonra Netflix'e gelecek. Yayın kanalda da olacak ve sonra. Ne yaxşı biz bu filmin bir hissesi burada, bir hissesi Türkiye'de çekilmedi. Çekilmedi. Hamısı burada çekildi. Azerbaycan'da çekildi. Hem bütün baştan arkada bir hafta içinde Sami kişimizi necə qurdusa burada çekip kurtarabildi. Rejissor bir şey görəndə prodüsörə deyir ki, bu cür bir şey istəyirəm. Və o da əziyyət çəkir. Neçə bir 10 dənə evə baxdım da, nə olsun? 10 evə baxdım. Baxdıqdan sonra da elə onun üstünə qaldıq. Elə şeylər var idi ki, biz məsələsi başqa bir evə getməliydik. Vaxtımızın darlığına görə biz Natiqlə məsləhət edirdik ki, Natiq, biz bunu burada çəkək ki. Çünki biz buradan ora getsək, aktyorun vaxtı yoxdur. Və belə desək, biz o evi iki ev kimi istifadə eləmişik. Aha. Aslında. Fərqli cəhətlərdən baxın. Üst mərtəbə, alt mərtəbə. Üst başqa evdir, aşağı başqa evdir. Sadəcə belə desək, rejissor dilində belə bir şey var. Ad manka eləmişik ki, qapını başqa bir qapı eləmişik. Aldatmışsınız. O yapraq dökümü var idi. Aha. O ev başqa ev idi. O çıxacaq yeri yoxdur deyə başqa məhəllə çəkirdilər. Bugüne kadar da elhamınızı eləbiliriz ki, hemen evin bahçasıdır. Ama gelip görüntüler çekenler vardı sanki. Yox, orada bahçe ayrı bahçaydı, ev ayrı evi. Hayatı başkaydı. İki ayrı eviydi, çöl ayrı eviydi.
Bu film ilk olarak Azerbaycan'da gösteriliyor. Türkiye'de. Oktyabr'dan bu inşallah sinemalara girecek. Mars Group diye bir şirket var. Koreyalıların. O hem Türkiye hem Azerbaycan, Kazakistan, Özbekistan her yere dağıtımını verir. Türkiye'den güçlü sistemdi. Onlar da çıkacak ve Türkiye'de yayıma girenden sonra fragmanları da bütün onu paylaşacak. Təqdimata da orada inşallah bütün Türkiye'nin tanımışları, bütün Türkiye'nin kanalları hamısı iştirak edəcək, hamısı. Yani danışılıb yerlerine kadar. Ve sonra da Azerbaycan'da təqdimat olub, Azerbaycan Kino Teatrına girəcək. Çektiğim filmlerden Xüsusi Təyinatlı İbad 1-2, sonra bir defa 4 baş çektim, komediya. Azər Axşam başroldaydı. Ondan sonra Mübariz filmini çektim, Milli Qahraman. Ve şimdi hal-hazırda Dostum Kardeşim filmi var. Türkiye'de çekilir bu. Türkiye, Azerbaycan, Özbekistan'da. 3 ülkede. O da şimdi sentyabrda vizyona girir. Ondan sonra da bu. Yani her filmin öz kütlesi var. Ama bugünkü günde Türkiye'de korku filmi iş görür. Fark nedir? Korkulu film, mesela komedya çekende en bahalı komik aktör getirip çekmezler. Ama korkuda onlar talep olunmur. Korku olduğuna göre bakılır. Böyle bir şey var. Bəli. Bu dediğimiz üç ülkeni birleştiren film. Orada mövzu niye üç ülkeden? İki dost Türkiye'de tanış olur. Aha. Nicat Mənalı'nın senaristine yazılmıştı. Ve Özbekistan'a gelir bir Azerbaycan'a. Azerbaycan'daki dost gelir Özbekistan'a. Oradan evlenir, gelir. Sonra oradaki dostu, səfil hayatı olur. Yani böyle bir mövzudur. Bizde tarixi filmler çekilse ona tələbat necə olur? Bizim tariximiz genişdir. Evet. İnşallah AzTV tərəfindən Atabəylər çəkilir. Aha. Serial şəklində. Və çox da güclü bir iş çıxacaq məncə. Çox gözəl olar. Çünki biz tarixli, biz köklü dövləti. O başqa cür 100 il arxaya gelsən başqa dövlət yoxdur. 200-ə gelsən başqası yoxdur. 100 illər dala gelsən Azərbaycan var. 1000 illər gelsən Azərbaycan var. Yəni bizim tariximiz haqqında çox şeylər çəkməli. Düzdür. Ama yaxşı filmlerin ərsaya gelmesi için lütfen etiraf edin gerçekten. Bunun için çok yaxşı maddiyat mı lazımdır, çok yaxşı senarist mi lazımdır, yoksa rejissor mu lazımdır? Bizim senaristimiz bu filmde hem özümüm, hem de Yeganə Kərimzadədir. Senaridir bir de pul. Mesela bu filme hal-hazırda o gün sayırıq 50 bin doları keçib. Hala keçəcək de. Yani ki pul da önəm daşıyır. Çünkü ekibi biz Türkiye'den getirdik, kameralara kadar her şeyi. Pul yani ki büyük rol aparır. İnşallah bu filmi altın portakal var. Ödüller. Hal-hazırda lənətlə. Yok, yani orada gelecek. Yani ödül için. Sonra Allah'ın izniyle bir sənədi film istiyorlar kısa metrajda. Aha. Onun kanasili fikirləşir. Yani dayanmırıq da. İş oldu ki, biz bir tane bir işimiz var. Biz hara geçsə, yani Türk görüşlerine çıkanda Azerbaycan dilinde danışırıq. Yani Azerbaycan'ın hem işini hem insanını her yerde özümüz kimi gösterdi. Son dönemler çekilen bu komersiya filmler deyim de, komersiya filmleri çok oldu. Birdenbire partlayış verdi. Resmen bir sayısını bilmiyorum ama yani çok çekildi bu filmler. Ama bir anda hop yoxa çıxdı. Deyim neye göre? Çünkü eyni aktyorlar başka film adına çektiler. İzleyici yoruldu. Ve izleyici bizim filmlerden kaçtı. Şimdi hal-hazırda komedi olduğu için. Ya onun için de mesela dramada çeksen drama çekenler de oldu. Azerbaycan'da eğer size bir şey işlesin, Azerbaycan'da çekin Türkiye'ye göre, oradan da transfer olsun bura. Onu da işleyecek. Yoksa sırf bura göre işleyende neyse dayanır. Biraz da mevzular sanki böyle Türkiye'nin kopyası kimi oldu? Yani, olur. Belki de ona göre mi tutma? Tuttu aslında bir dönem geniş izleyici kütlesiyle aldı. Eyni aktörler oldu başrollarda. Aha. 5 tane film var. 3-ündə eyni aktördü, ikisindədir. İzləyici baxır, girir, mövzular da bir-birinə oxşayır hər şeydə. Yəni ondan ötəri də gələ mövzunu dəyişəsən və bugünkü gündə statistikaya baxarsan ki, nə işləyir və nə edeyim. Həm də biraz maliyyə problemləri oldu, belə şeylər. Düzdür, görsəllik çox önəmlidir. Həqiqətən baxdığın zaman insanın öncə göz ruhunun oxşanması lazımdır. Amma bu sadəcə bizim bəla deyil sanki. Türklərə də baxırsan, oğlan tipajlarıdır, kişi tipajı. Mavi göz, sarışın, hündür boy. Bu adam bacarsa da, bacarmasa da. Yox, o biz yolunu deyim sizə necədir. Türkiyə nəyə görə elə sarışın seçir? Türkiyə çalışır ki, filmlərini Avropaya satsın. Avropalı da çox qara insanlara baxmır. Yəni özlərinə bənzər. Türkiye'de çoxu çekilen mesela aktör aktrisalar
modellikdən gələnlərdir. Kənan İmrizalıoğlu. Kıvanc. Yani, o kadar. Hamısı yani oradan yok. Bugünkü gündə keçən evvel mən Kıvanc'dan danışanda film var idi. Mənimlə bizim pulundan 700 bin manat pul istedim. Ne kadar? 700 bin manat. Film bin manat. Ha, 700 bin manat. Şukurda çəkilənlə danışıb 400 bin manat istedim. Yəni işləyiblər və bugünkü gündə bəhrələrini görürlər. Düzdür. Gələcək proyektləriniz nə yöndədir? Bu son indi, yayınladığımız... Kanal D üçün serialımız var. İndi onun üstündə iş gedəcək. Zülfüqar Ağa o gələcək. Aha. Bir də Kurtlar Vadisinin bir də müəyyən tanımış aktyorlar. 8 bölüm burada çəkilişdir. Verilənlərdən sonra əgər kanal razı olsa elə yarısı orada, yarısı burada olacaq. 2 setimiz olacaq. Aha. İndi hal-hazırda bir başqa filmimiz var. Onun üstündə işləyir. Allah qoysa biraz da böyük işdir. Fikirləşirəm bir də melodram olsun inşallah. Və nə istəyirəm məsələn, elə bir şey olsun ki, həm fərqli olsun, həm də baxan insanlar için Azərbaycanda da bu mövzular var. Türkiyədə məsələn, mən operat reyəti gətirdim, müəyyən bizdə olan uşaqlar var məsələn, başqa production. Onlar baxır, onlardan nələrsə öyrənir, bu yaxşı şeydir, əslində inkişafa görə. Çalışmaq lazımdır ki, belə işlər görək ki, bizdə istedadlı insanlar çoxdur. Amma praktika deyilən bir şey var da, o olanda İnsan daha da güclənir. Bu mümkün doğrudan çox maraqlıdır. Şəxsim üçün maraqlıdır. Ya Türkiyədəki bu kino biznesində dönən pul məbləği niyə bu qədər yüksəkdir? Nəyə görə deyim? Birincisi Türkiyə 100 milyona yaxındır, 80 milyon da deyil. Və orada rəqabət çoxdur. Ayrıca İstanbulda mən bildiyim ondan yuxarı yekə platolar var. Pavilyonlar. Aha. İçində gir hər şey çək çıx. Həm də ki orada Hindistanda məsələn dövlətin pulu ikinci filmlə gəlirsə Türkiyədə də artıq filmə yatırılan və filmlə götürülən pul büdcəni əməli başlı zənginləşdirir. Türk filmləri Ərəbistanda, başqa bütün dövlətlərdə satılır. Və filmdə əgər ixracı varsa, o gözəl şeydir. Ona görə də orada o boyda pul dönür və bazarı böyükdür. Məsələn, orada gəlib bir ürünü reklam edir və səhər o ürünü partlayışını yaşayırsa adam əgər, ondan ötəri də filmdən üçün inkişaf olacaq. Türkiyənin Yeşilçam filmlərini izlədiyimdə çox təəssüf hissi ilə izləyirəm onları, amma bizim köhnə filmlərə Təbii. Baxanda dəyərlər həqiqətən bir şey var, onu bilin. Türkiyədə büyükü günü filmi qaldıran bizdən gedən köhnə rejissor müəllimlərdir. Üstonda nə qədər dərsliyiblər. Mən Kemal Sunal filmlərinə baxanda operator, asistent hamısını görürəm kinoda. Ya güzgüdə görürəm, ya işıqlanma ilə qururlar, divarda əksləri olur. Amma Azərbaycan filmlərində elə şey olmuyor. Bizim bir dənə Nəsimi, Babək, bizim bugünkü gündə çəkilə də məsələn hazırdır. Yəni, elə, çünki Zamiq demişkən, onu əsil Azərbaycanlılar çəkib. Tarixini bilən insanlar çəkib. Və inkişafımız böyük olub, təbii ki, istər dağıldı. Və bugünkü gündə biz Azərbaycan kinosunun başlanğıcını yaşayırıq. Heç kəs deyə bilməz, Azərbaycanda çəkilən kinolar elə belə. Başlanğıc və inkişaf 30 ildə belə baxanda. Əlbəttə. Onun içinə görə biz hal-hazırda yaxşı yerdəyik. İnşallah 20 ildən 30 ildən Azərbaycan kinosu gedib haralara çatacaq inşallah. Məsələn, biz çəkdiyimiz film Türkiyədə yayınlananda müəyyən Azərbaycan aktyorları var. Ora gedib məsələn iş də görə bilərlər. Yavaş-yavaş olur hər şey. Belə dəyərli dostlar, sənətlə qalın, sevgi ilə qalın deyirəm sizə. Ən əsası Günas TV-də qalın, çünki bir-birindən maraqlı proqramlar sizi gözləyir. Sabah yenə eyni saatda qarşınızda olacaq. Hələlik.